Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda aprelin 29-una görə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişgən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 13-15 dərəcəC istiyi, gündüz 21-26 dərəcəC istiyi. Bakıda gecə 13-15 dərəcəC istiyi, gündüz 23-25 dərəcəC istilı olacaq. Atmosfer təzyiqi 760 mm cıvəstunu təşkil edəcək. Nisbi rütubət 60-65 faiz olacaq. Azərbaycanın rayonlarında havaya əsasən yağmursulacaq, lakin gündüz bəzi yerlərdə şimşəyə yağış yağacağı yağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq, mülayim şəklə əsəcək. Havanın temperaturu gecə 11-16 dərəcəC istiyi, gündüz 25-30 dərəcəC istiyi, dağlarda gecə 1-6 dərəcəC istiyi, gündüz 12-17 dərəcəC isti olacaq.